Bugün burada olmağımızın əsas səbəbkarı Azərbaycan xalqıdır. Azərbaycan evladıdır. Elə bir gənc nəsil yetişdirdik ki, vətən torpaq uğrunda ölümə getməyə hazır idi və ölümə də gedir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında biz baş əyirik. Biz Azərbaycan xalqı olaraq əbədi onlara borcluyuq. Həm 3 il bundan əvvəl, həm son 3 il ərzində, həm sentyabr ayında keçirilmiş antiterror əməliyyatı zamanı Azərbaycan əskəri zabiti əsl qəhrəmanlıq, vətənpərvərlik, fədakarlıq göstərmişdir.